Hər vaxtınız xeyir olsun, hörmətli xanımlar və bəylər. Mən sizi bugün Vidadi İskəndərli YouTube kanalında salamlayıram və hər bir kəsdən xahiş edirəm ki, bu kanala üzv olsunlar, mənim çıxışlarımı paylaşsınlar və əgər xoşları gələrsə bəyənsin, xoşları gəlmərsə dislike etsinlər. Çünki hər hansı bir insan çıxış edirsə və öz çıxışının, belə deyək, formal da olsa nəticəsini görmürsə, sözsüz ki, hər bir kəsə bu toxunur, hər bir kəsə mənfi münasibət və yaxud da müsbət münasibət enerji verir. Belə ki, mənim yüzlərlə, bəlkə də təkrar etmişəm bunu ki, YouTube kanalından heç bir gəlirim yoxdur. Mən ancaq və ancaq bu kanalı yeganə bir məqsədlə artıq son neçə illərdir, baxmayaraq ki, 10 YouTube kanalımı demək hakimiyyət tərəfindən darmadağın edilmiş, 2 telekanalım darmadağın edilmiş və buna baxmayaraq mən yeni telekanallar açıram, yeni YouTube kanalları açıram və Azərbaycan xalqı ilə təmasda oluram. Əzizlərim, bugünkü mövzu sözsüz ki, Azərbaycanda olan vəziyyətlə bağlı olacaqdır. Azərbaycanda olan represiyalarla bağlı olacaqdır. Mənə, Sevinç xanıma, Osman qızına, Arif Paşayev və digər insanlara baskı ilə Azərbaycanda bir kampaniya başlayıbdır. Bununla əlaqədar olacaqdır. Ancaq öncə subyektivizmə keçməmişdən qabaq obyektiv bir fikir bildirmək istəyirəm ki, Azərbaycan xalqı bundan yəni xəbərdar olsun. Əzizlərim, sual olunur. 27 ildə niyə cəmi Heydərizm dövründə 2 dəfə belə deyək, müharibə olub, 2-də 4 gündən artıq çəkməmişdir. 2016-cı ildə, 2020-ci ildə. Heç kəsə sir deyil ki, bugünkü Azərbaycan hakimiyyəti və Ermənistanda olan o Rusiyanın siyasi mənada prezervativi olan Ermənistan hakimiyyəti və Azərbaycan hakimiyyəti eyni sürətdə Rusiyanın prezervatividir. Hər iki dövlət başçıları, hər iki dövləti idarə edən şəxslər və beləliklə də Rusiya əlində rıçaq kimi, demək, əlində, bir əlində Seplə İlham Əliyevi tutub, bir əlində Paşinyanı və yaxud da ondan qabaşı Sarkisyanı və Robert Kaçinyanı və lazım gələndə bir-birini döyüşdürürlər, xalqları döyüşdürürlər və nəticədə kim uduzur? Xalqlar uduzur. İlham Əliyev və Ermənistan hökuməti isə demək olar ki, burada insanlara itki verirlər və hər iki tərəfdən anaların gözləri, belə deyək, yaşarır, ağlayır və ağlar qalırlar bir sözlə. Əzizlərim, mən sual verirəm sizə. Nə idi bu 4 günlük müharibə? Özü də niyə Tovuzdan? Bax, sual verirəm sizə. Niyə? Demək, Rusiya Kəşfiyyat İdarəsinin idarəsindən daha doğrusu aldığım məlumata görə, mənim aldığım məlumata görə, bilirsiniz ki, mən uzun müddətlər Ukrayna və Rusiya prokurorluğunda işləmişəm və mənim tələbə yoldaşlarım, çoxlu tələbə yoldaşlarım var ki, bu günlərim Rusiyada, Ukraynada, Belarusiyada, Qazaxıstanda və digər post-sovet məkanında yüksək vəzifəli şəxslərdir və çoxları da orqanda işləyir. Və mənim, demək, aldığım məlumata görə Rusiya kəşfiyyat orqanlarının, demək, göstərişi ilə, Putinin şəxsi göstərişi ilə bu müharibə başlamış və başlayandan sonra, belə deyək, 4 gündən sonra bu müharibə dayandırılmış və əsas məqsəd də nədə olmuşdur? Əsas məqsəd 2 şeydə olmuşdur. Həm Ermənistan hakimiyyətinə, belə deyək, xox gəlirlər ki, lazım gəlsə sizi belə edərik, həm də Azərbaycan hakimiyyətinə xox gəlirlər ki, lazım gəlsə həmin rayonlarda Gəncəbasara kimi işğal olunlar. Bildinizmi mahiyyət nədədir? Və həm də Rus kəşfiyyatı və Azərbaycanda olan Rus kəşfiyyatı yoxlayırdılar insanların Azərbaycanda pulsunu, yəni onlar Qarabağı verməyə hazırdır, yoxsa yox. Və nəticə itibarilə gördük ki, 15-dən 16-sına keçən gecə Azərbaycan xalqı birlikdə meydanlara topalandı və azadlıq və Qarabağ qışqırdılar. Heç bir anti-Əliyev, belə deyək, lozunqu olmadı, heç bir təxribat olmadı. Lakin
bundan qabaqcadan hazırlaşan buna Əliyev rejimi tez bir zamanda Milli Məclisi gələn nəyə lazımdır? Dövlət çevrilişinə güya gizli saat üstündə Milli Məclisi 5 nəfər girməklə dövlət çevrilişi mi olur mu? Dövlət çevrilişini nə ilə edirlər? 5 nəfər, 10 nəfər Milli Məclisə girməklədir. Sözsüz ki, bu Milli Təhlükəsizlik Nazirliyinin bir oyunu idi. Və burada əsas məqsəd xalqın gözünü qorxuzmaq, xalqın milli ruhunu almaq və xalqın, belə deyək, pulsunu yoxlayırdılar ki, görək necə, bunlar hazırdır mı Qarabağı verməyə yoxsa yox. İlham Əliyevin əsas məqsədi bu idi. Və nəticə itibarilə fikir verin. Bu günlərim 50 mindən çox meydanlara çıxıb ancaq Qarabağ şuarı qışqıran, ancaq Qarabağ şuarı qışqıran insanları təxribat edib banditizmdə dırnaqlarını çıxardırlar, cinayətçi qaldırıblar 5-6 maddə ilə və hətta orada olmayan belə insanları, müxalifəti məhv etmək məqsədi ilə bu günlərim İbrahim İbrahimli, İbrahim bəy, üzr istəyirəm, Fuad Qəhrəmanlı və digər müxalifətdə olan önəmli insanlar həbs edilirlər. Bugün artıq 27 xalq cəbhəsinin üzvü həbs edilmişdir. Və 250-dən çox o Qarabağ xayqıran insanlar həbs edilmişdir. Sual olunur, niyə? Nə etmişdi onlar? Onlar ancaq Qarabağ qışqırırdılar. Niyə Qarabağ qışqıranları İlham Əliyev dırnaqlarını çıxartdırır? Bu sualıma cavab verə bilərmi azərbaycanlılar? Və yaxud da dünənlərim APA TV-də Kamaləddin Heydərovun və Qüdrət Həsənquliyevin, belə deyək, APA TV-nin mən əməkdaşını demirəm və bacısını və APA TV-nin əməkdaşlarından birinin bacıyərini pozub həmən sonradan təhcə iki villa, iki bacıya iki villa verməsi televidinəsi, APA TV-si orada veriliş aparır Fəzail Dığamalı ilə və Elman Nəsirov, hansı ki, belə deyək, üzr istəyirəm, mən rus dilində oxumuşam, 30 ildən çox, daha deyərdim ki, 40 il rus dilində təmasda olmuşam və bu günlərim hiss olunur ki, bu Elmar Nəsirov, hansı ki, Göyçaydan mənim yerimə deputat seçilmişdi, bu heç Azərbaycan türkçəsini bilmir, bu hərfləri deyə bilmir. Fikir verin, bu insan, bu insanın və Fəzail Dığamalının, üzr istəyirəm, əqlini yoxlasalar, görərlər ki, bunlar əqlisiz adamlardır. Harada ki, bunlara sərf edir, bunlar 14-15-i bütün dünyaya bildirirlər. O cümlədən Avropada mühacirlərin təşkil etdiyi, hansılar ki, anti-Əliyevçidirlər, mühacirlərin təşkil etdiyi ordumuza və xalqımıza dəstəyi bunu İlham Əliyevə dəstək kimi qəbul edirlər. Yox, Dığamalıya və Elman Nəsirov o cümlədən İlham Əliyevə deyirəm. Avropada bir adam da olsun səni müdafiə etmirdi. İnsanlar Qarabağı, insanlar ordumuzu, insanlar xalqımızı müdafiə edirdi. Sən kimsən ki, səni müdafiə etsinlər? Sənin əlindən qaçıb gəliblər burada ki, səni müdafiə etsinlər? Və burada ən əsas mövqey nədir? Harada ki, İlham Əliyevin əlindən qaçan və siyasi mühacir həyəti yaşayanlar miting etdilər, orada ermənilər ümumiyyətlə gəlmədilər. Harada ki, demək, səfirlik təşkil edirdi, pul verib gətirirdi, orada döyüb qovluyurdular. Avropada bir dənə də olsun erməni Azərbaycanlıya söz deyə bilməzdi. Bir dənə də olsun. Və o səfirlik təşkil edirdi. Erməni kəşfiyyatı da çox gözəl bilir ki, Azərbaycanlılar Azərbaycandan ona görə qaçıblar ki, Əliyev rejiminə görə. Və Əliyev rejimində müdafiə etmirlər. Amma siz baxın, Elman Nəsirovla Fəzal Dığamalı, adlarını da çəkmək istəmirəm, şərəf və ləyəqəti olmayan insanlardır. Bilirsiniz, belə bir misal var. Daha doğrusu, belə bir söz var. Siyasi aslanlar olmayan yerdə çaqqal siyasətlər meydanı bürüyərlər. İndi yoxdur, alternativ fikir yoxdur, çıxardıblar. İkisinin də Azərbaycan millətində heç bir dərqi yox. Elman Nəsirov 18-ci ildə Fars dövlətindən köçüb gəlmiş bir Farsdır. Fəzal Dığamalı da Yezidi Kürdüdür, Ermənistandan gəlib. Bunların Azərbaycana heç bir dəxli yoxdur. Bir elə fikir verin, mən dünənlərin baxan deyil idim, cəmi 300 nəfər adam baxmışdı. Mənə atdılar, bax, mən də maraq üçün baxıram. Görürəm ki, demək, Dığamalı ilə bu Elman Nəsirov görün nələr danışırlar. Ki, Sevinc Osman qızına bu günlərim 300 minlərin ermənilər filan şey aldılar, Vidadə İskəndərli ordumuzu, dövlət başçımızı belə deyə Fransa ordusuna qoşulub yıxmaq istəyir və s. və s. və hörmətli Arif Məmmədovdan anti sözlər deyirlər. Halbuki nə Sevinc Osman qızının, nə Arif müəllimin, nə mənim sözlərimlə bir dənə Ermənistanı müdafiə
edən bir söz tapa bilmərsiniz. Ancaq mən demişəm və yenə də deyirəm, bu son zamanlar mənim kiçik bir, böyük bir intervyumdan kəsib, montaj edib kiçik bir şey veriblər. Mən də deyəcəm onu. Bu günlərim Sevinc Osman qızı da, Arif müəllim də, Məmmədov da, mən deyərdim ki, Azərbaycanın sərvəti hesab edirəm onları. Onlar bir kəlmə də olsun erməniləri müdafiə edən heç nə demirlər və bu daxili auditoriya yönəlmişdi ki, belə deyək, dığamalı ilə bu Elman Nəsirov nəsə danışsınlar, belə deyək, fikir verin. Bu adam doktor Nauqdur, elmlər doktorudur və Nərgiz Paşayevan institutunda dərs deyir, politoloqdur. Görün nə deyir? Deyir, İlham Əliyev danışanda dənizdə dalğalar deyir, qalxır. İlham Əliyev akuladır. Bunun sözləri deyir, bundan sitatdır. Ermənistanda, Qarabağda ermənilər deyir, başlarını yuxarı qaldırıb gəzmirlər. İndi gedin, bax bu sözləri verin bir psixologa, bir psixiatra və onun psixi durumunu öyrənin, görün. Bu Elman Nəsirov psixi durumu yerindədir, yoxsa yox? Və hətta Fəzali Dığamalı, mən bizə kəlmə söz demək istəyirəm, Fəzali Dığamalını çox yaxşı tanıyıram mən. O yeganə şəxsiyyətsizdir ki, Əbülfəz Elçibəy ona siyasi faşə deyib. 1991-ci ildə hərəkət başlayanda Xalq Cəbhəsinin üzvü idi Fəzali Dığamalı. Göyçayda Elçibəyə sual verdilər ki, bəy, bu kommunistlərin axırı nə olacaqdır? Bəy dedi ki, Əbülfəz bəy dedi ki, hamısı bizim vətəndaşımızdır. Hamısı bizim şeydir, biz təzədən dövlət qururuq və heç kəs olmaz. Fəzali Dığamalı orada birinci dəfə Əbülfəz Elçibəyin sözünü kəsib, dedi, yox, mən sizinlə razı deyiləm, kommunistlər asılmalıdır, başda Heydər Əliyev. Mən Fəzali Dığamalının o vaxtki sözü ilə razıyam. Amma bugünkü mövqeyi, fikir verin, Heydər Əliyevi asmaq istəyən, lap bu Qudrət Həsənquliyevin, demək, Heydər Əliyevi lezbiyan adlandırmasıdır. Sonra da deputat seçirlər ki, güvən mən elə söz deməmişəm. Mən Qurani Kərimi and içdim. Leyla Əliyeva, prezidentin qızının adından bir Göyçayda ləzgi var. Demək, bunun atası nəşə çəkir, anasını stol üstündə oynadır. Hindiski mahnı, lüt. Görün, mənim üstümə kimi atıblar? Elnara Millini. Demək, mənim çıxışım var, o vaxtda demişəm ki, mən Fransa ordusuna sudaqlı istəyəm, qulluq edərəm, çünki Fransa dövləti, Avropa dövləti məni öz balası kimi qəbul etdi. Mənim nə evimi aldı Azərbaycanda kimi, nə mənim nə pensiyam aldı Dusyan oğlu Qaralov kimi, mənim nə analarımı, anamı incidir, nə bacımı incidir, nə qohumlarımı incidir, əksinə burada ev verir, burada maddiyyat verir, burada yəni kompensasiya verir. Mən o sözü belə demişəm, bu günlərim yayırlar bu momentdə. Rusiyada, Rusiya kəşfiyyat orqanlarının təşkil etdiyi bu qarşı durmalar idi ermənilərlə Azərbaycanlıların qarşı durması. Çünki həm Paşinyana sərf edirdi, həm də İlham Əliyevə sərf edirdi ki, bu münaqişə Azərbaycan-Ermənistan sərhədindən çıxıb bütün dünyaya və fikir verin, Los Angeles-dan Tomskiyə qədər toqquşdurdular bu milləti. Niyə? Hansı məqsəd güdürdü? Çünki daxili problemlərdən, daxili Qarabağ problemindən uzaq olsun deyənə bu millətləri bir-birinə daha da düşmən salırlar ki, yaşamaq mümkün deyil və nənə. Görün, bu hakimiyyətin başına kül olsun ki, bu məsələni üzr istəyirəm, oğrular yerinə qoydu. Qanlı oğrular yerinə qoydu demək olar ki, bu qanın qarşısını aldılar. İlham Əliyev bir kəlmə də olsun, bir kəlmə də olsun, görün deyirmi ki, Ermənistan belədir, elədir. Nə Ermənistanın adını çəkir, nə Rusiyanın adını çəkir. Çəkdiyi ad müxalifətdir və xaricdə yaşayan mühacirlərdir. İndi mən sual verirəm Dığamalı və digərlərinə və İlham Əliyevə sual verirəm. Mühacir həyatı yaşayan insanlar səni necə müdafiə edə bilərlər ki, sənin əlindən qaçıb gəliblər bura? Fransada təşkil etdilər, cəmi 15 min xərc qoydular, avtobusdan 4-5 dənə rayondan gətirdilər və ermənilər orada toqquşma oldu. Bir nəfər mənim dostum deyir ki, Antəliyev lozun qışqırmaq istəyirdim, dedilər, yox, olmaz, olmaz, başa düşdüm ki, deyir, səfirliyin işçiləridir. Amma harada ki, mühacirlər Almaniyada, o cümlədən Fransada, İspaniyada, harada ki, mühacirlər, xalqını sevən insanlar təşkil etdi, orada ermənilər də gəlmədi. Bilirlər ki, bizim qarşımıza gələ bilməzlər. Leyla Əliyevan adından və bu dedim da, bu Emin deyirəm, nədir? Elnara Milli. Elnara Milli var, Göysəl əzlisidir. Bu, orada mənim bir 2-3 il bundan qabaq o atıma vandallanda bir çıxışım var və onu təkrar edirəm genə də, kəsməklə deyil.
Bunu da kəsib deyə bilərsiniz. Mənim bir nömrəli düşmənim, mənim xalqımın bir nömrəli düşməni İlham Əliyevdir. Bax, bunu kəsmək deyiləm, mənim. Əgər Azərbaycanda müharibə başlasa, mən ordumuza müraciət edirəm. Öncə, bütün bu problemləri yaradan İlham Əliyevdir. İlham Əliyevi məhv etmək lazımdır ki, sonra ermənilər məhv olunsun. İlham Əliyev məhv olunmayınca ermənilər məhv edilməyəcəkdir. 17 dənə, 20-yə yaxın, 17-20-yə yaxın, 20 demək olar ki, şəhid verdi. 2 polkovnik, 1 general, çavuş, əskər. Erməni cəmi 3 dənə adam itirib, əskər verib şəhid də özləri imponentəsi ilə. Demək, bunlar, İlham Əliyev bunu qələbə kimi qələmə verir ki, biz qələbə çaldıq. Nəyə qələbə çaldıq? Hələ müharibə başlanan 27 ildə general polkovniklər şəhid olmuşdu mu? Budur mu sənin? Bütün dünyaya bəllidir ki, Nəcməddin Sadıqov Rusiyanın kəşfiyyat idarəsinin bilavasitə nümayəndəsidir. Niyə tədbir görmürsən? Niyə bu günlərim Qarabağ qışqıran bizim qazilərimizi, Tofiq Yaqublu, Babəki, İbrahim bəy, Asif Yusiflini türməyə basıb zülüm edirsən? Niyə? Bax, mən sual verirəm. O şərəf və ləyəqətini itirmiş Dığamalıya Gəncədə dərs deyəndə harasına nə soxublar özü bilir. Mən tərbiyəsizlik etmirəm və çıxışımı o yöndə qurmuşam ki, bu Azərbaycan xalqı anlasın. Azərbaycan xalqı başa düşsün ki, bizim bir düşmənimiz var. Erməni sonraki tarixi əbədi düşmənimizdir. Bu heç. İlham Əliyev və Əliyev də bizim əbədi və çoxkanki düşmənimizdir. Mənim bu yaxında rus dilində çıxışım oldu. Kim baxmayıb, xahiş edirəm, diqqətlə qulaq asın. Obyektivliyi qoruyaraq orada fikir söyləmişəm. Fikir verin. Yenə də deyirəm. Deyir ki, biz deyir 10 ildir cəmi başlamışıq, deyir. Fəzal Dığamalıdır. Biz deyir 10 ildir bu işlə məşğul olmağa başlamışıq. 27 ildir hakimiyyətdədirlər, deyir 10 ildir başlamışıq Azərbaycan diasporası ilə məşğul olmaq. İbrahim Nehrəmli idi, demək, xarici vətəndaşlarla demək, iş birliyinin sədri. Ancaq və ancaq Alverlə məşğul idi. İndi də İlham Əliyev öz dırnaqarası kürəkənin qoyub, Fuad Muradov. Süd iyi gəlir ondan. Məktəbdə deyir, qız kimi istifadə edirlər ondan. Kimi, hansı Azərbaycanlılar, Azərbaycanlıları, 2 milyondan çox, demək olar ki, milyondan çox Azərbaycanlı yaşayır Avropada. Hamısı İlham Əliyevin əlindən qaçıb gəlmişlərdir. Kimi müdafiə edirlər? Niyə siz sizə sərf eləyəndə deyirsiniz ki, mühacirlər Azərbaycan xalqının düşmənləridir? Elə ki, biz qalxmışdıq ordumuzu müdafiə etməyə, biz qalxmışdıq torpağımızı müdafiə etməyə. Biz İlham Əliyevi heç vaxtı müdafiə etməmişik və etməyəcəyik də. Və xalqa deyirəm, bilin və agah olun. Vaz çıxdınız, Qarabağ haykırdınız. Nə verdi əvəzində sizə İlham Əliyev? Dırnaqlarınızı mı boyun çıxardır? Kimin şəkli düşüb çağırıb 5-10 min rüşvət alırlar? Hə? Analarınızın, bacılarınızın, qızlarını satıb verirsiniz bu rejimə? Əzizlərim, mən YouTube kanalı ilə çıxış edəndə bir şeyi anlayım. Mənim əsas məqsədim izah etməkdir bu xalqa ki, ora çıxıb hətta İlham Əliyev baş komandan desəydiniz, sizi həbs edəcəkdilər. Niyə? Çünki bu oğraşım, bu biqiriyyət, namussuz şərəf və ləyəqətini itirmiş Heydər Əliyevin görbəcorun, oğlu da bu şeydədir ki, bu millətin milli ruhunu əlindən alsın. Ora çıxıb Heydər də qışqırsaydınız, İlham da qışqırsaydınız, xeyri yox idi. Yaxşı, Dığamalı və Elmana deyirəm. Xudamoğluna. Biqiriyyət balaları biqiriyyət. Biri qışqırıydı da, yaşasın Heydər Əliyev, yaşasın İlham Əliyev. 50 min insan ancaq Qarabağ qışqırdı. Və nədir sizin məqsədiniz? Avropada deyirsiniz ki, biz hələ təşkilatlanamırıq. Niyə təşkilatlanamırsınız? Kimdən təşkilatlanamırsınız? Bəs 148 dənə böyük siyasi məhbus, Heydər Əliyevin dövründə 9 mindən çox siyasi və vicdan məhbusu var ki, demək olar ki, yarısından çoxsu tərk edibdir. Kimi müdafiə etsinlər? Sizi mi müdafiə etsinlər? Mehriban Əliyevə Instagramda yazır ki, Human Rights Force, Amnesty International, Hamus Evi, Naman Fondu müdafiə etmədi və heç nə demədi ki, bizi Los Angeles-də düydülər. Şərəf və ləyəqətini itirmiş İlham Əliyev və Mehriban Əliyev. Siz həmən təşkilatları Azərbaycandan qovmuşsunuz və Azərbaycana buraxmırsınız və deyirsiniz ki, onların qərarı bizə heç nə deyil. Siz
İlham Əliyev, bütün millətlə də, bütün dövlətlərlə də düşmənsən. Sözsüz ki, bugün Türk ordusunun Azərbaycana girməsini yenə də deyirəm. Bu, Əliyev rejiminin müdafiəsi deyil. Bu, Türk xalqının müdafiəsidir. Bu, xalqın, torpağın müdafiəsidir. Bunu Erdoğan edir. İlham Əliyevin xatirinə etmir. Anlayın, bunlar harada var istifadə edirlər ki, Avropada soydaşlarımız belə qalxdı, Rusiyada belə qalxdı. Nə oldu? Bir nəfərə, bugün 17 nəfər Azərbaycanlı Moskvada həbs olunubdur. Polat Bülbüloğlu maraqlanıb bu ki, onları niyə tutublar, niyə həbs ediblər? Hə? Özünüz orada milyardları yiyirsiniz, amma bugün kasıbların övladları müharibədə şəhid olur və kasıbların övladları Moskvada və digər Rusiyanın digər yerlərində həbs olunurlar. Şərəf və ləyaqəti olmayan İlham Əliyev, mən sənə bir daha deyirəm. Bizim əsas və o Elnarə Milliyə də deyirəm. Leyla Əliyeva da deyirəm. Onun Instagramında yazıblar ki, mən orada deyirəm ki, namusuma and olsun. Və yenə də deyirəm, namusuma, qeyrətimə and olsun. Bugün Fransa ordusu məni öz ordusuna yazsa, məmumiyyətlə Fransa ordusunda vuruşaram mən. Amma Azərbaycana qarşı yox. Vicdanıma and olsun. Mən Azərbaycanda korpus komandiri və yaxud da hər hansı bir səlahətim olsa, mən birinci ermənilərlə yox, İlham Əliyevi devirərəm. Bəli, bu mənim devizimdir. İlham Əliyev məhv edilməlidir. Məhkəmənin qanunu hökmüylə ya ona ölüm, ya işkəncə bilmirəm, ya asılmaq, ya yandırmaq və başqa. Bu yaxında Natiq Ədilov gözəl bir misal çəkdi. Lev Nikolayevich Tolstoydan, böyük rus yazısından Nikolaya yazır ki, bu qədər zindanlar və bu qədər bu milləti incitməyin, axırda başınıza od töküləcəkdir. Və elə də oldu, Nikolayın bütün ailəsini töküb, demək bir yama qazıb, bir böyük bir kümbəz qazıb üstlərinə, demək, spirtlərlə və zəhərli maddə tökərək yandırmışdılar. İlham Əliyev, sən də heyl olacaqsan. Sən Çavuşevski, sən Benəçikdir, oturmuşsan orada mır-mırı danışırsan. Şərəf və ləyaqəti olmayan biqiriyyət 20 min Rusiya MKKB-sinin üzvü bugün sənin ordunda, sənin fövqəladə hallar nazirində Kamaləddin nə işi var? Gündə Şayquya 1 milyard pul verir. Nə işi var? Prezident aparatın, fövqəladə hallar naziri, səhiyyə naziri, hamısı Rusiya bağlanmış bir insanlardır. Orden verir Əli Həsənova, Əli Əhmədova, Mehriban Əliyeva, Leyla Əliyeva, İlham Əliyeva, Putin. Yaxşı, Leyla Əliyevinə Mehrimanı bildik, yatır onlarla. Sizə niyə görə verir? Əziz qardaş və bacılarım, mən sizdən artıq dərəcədə xahiş edirəm. Xahiş edirəm, bir şeyi anlayın. Yenə də deyirəm, namusuma, yenə də deyirəm, namusuma, vicdanıma and olsun. Bu xalqın bir nömrəli düşməni İlham Əliyevdir. Və İlham Əliyev məhv olunmayınca Qarabağ problemi həll edilməyəcək. Və bunu yenə də deyirəm. Bütün xalqa deyirəm, istəyirsiniz orasını kəssinlər, burasını kəssinlər, harasını kəsib desinlər. 1 saat 20 dəqiqəli çıxışımından 30 saniyə kəsiblər, hansı dalı qoymurlar. Deyirəm ki, İlham Əliyevə qarşı gedərəm, dalıcan da deyirəm ki, sonra erməniləri məhv edərəm. Oranı kəsib, indi bu həssas vaxtı, erməni-Azərbaycan münaqişəsi vaxtı mənim o çıxışımı kəsib qoymaqda məqsəd nədir? Və özə fikir verin, Elman Nəsirovdur, biqiriyyət nədir, Xudamoğlu ilə dığamalı xaricdə Avropada demək şey yaratmaq istəyirlər. Mühacirlərlə digər şəxslərin arasında bir konflikt yaratmaq istəyirlər. Onlara müraciət edirlər ki, düz onlara baxan kimdir? Müraciət edirlər ki, harada gördünüz Sevinc Osman qızını, Vidadiz Gəndərini, Arif Paşayevi, layiqincə ona cavab verin, filan filan, yəni vurun, döyün və filan filan. Dığamalı. Mənim Ermənistanla heç bir əlaqam olmayıb. Sən doğulmuşsan Ermənistanda, sənsən Yezdi Kürdü. Sənin əlaqan var, sənin qohumlarındır, sən anon, atın qohumlarıdır İrəvanda. Mənim qohumlarım yoxdur. Mən necə erməniləri müdafiə edə bilərəm? Bəli, mən demişəm, yenə də deyirəm, erməni bizim tarixi düşmənimizdir. Amma Əliyevlər də bizim tarixi düşmənlərimizdir. Bu günlərim, 93-cü iyun qiyamı olmasaydı, biz xoşbəxt bir dövlətdə yaşayırdıq. Məhz Rus KGB-si, KGB generalı Heydər Əliyevi gətirəndən sonra bu günə düşdük biz. Əzizlərim, mən sizə xahiş edirəm, kimlər bəyənirsə bəyənsinlər, mən reklam xatirinə demirəm, bəyənməyənlər bəyənməsinlər, şərhlər yazın.
kim mənim fikrimlə razıdır? Mən yenə də deyirəm, Quran var evimdə, gəlin Qurana əl basım, Qurani kərimə and olsun ki, bu xalqın Azərbaycan türklərinin də, talışların da bir nömrəli düşməni Heydərizmdir, İlham Əliyevdir, Mehriban Əliyevadır. Sağ olun, öpürəm, bağrıma basıram xalqımı və inqilaba hazır olun. İnqilaba hazır olun, mən bilmirdim İlham Əliyevi hansı cəza verilsin, məhkəmə hökmü ilə Nikolayın başına nə gəlibsə, onun da başına, ya da Çauşevskinin başına nə gəldisə, İlham Əliyevin başına mütləq gələcəkdir. Sağ olun, öpürəm, xalqımızı birliyə dəvət edirəm, torpağı müdafiə etməyə, ordumuzu müdafiə etməyə çağırıram, ancaq heç bir zaman mən Əliyev, müdafiə etməmişəm, müdafiə də etməyəcəm və nə yaxud da xalq müraciət etmir. İndi sənə müraciət edirəm. Pozğun saxlayan İlham Əliyev, o Qarabağ qışqıran uşaqların dırnaqlarını niyə banditizmdə çıxardırsınız? Dərhal həbsdən azad elə, Biqiriyyət oğlu Biqiriyyət tarixi şans yaratmışdı ki, çıxasan xalqın üzünə çıxa bilmədin, çünki üzün yoxdur. Hər tərəfin xarabdır. Biqiriyyət oğlu Biqiriyyət 27 il bundan qalıb qabaça yiyirdilər. Gəh deyirsən. Demək bizə dığamalı deyil ki, biz burada güya anti-Azərbaycan təbliğatı aparırıq. İlham Əliyevin öz dediyi sözüdür. Şpionajda ittiham etdi Xarici İşlər Nazirliyinin səfirliklərinin hamısını. Kim onları təyin edib? 10 illərdir, 20 illərdir kim təyin edib onları? Mən təyin etmişəm mi? Yoxsa Gorbaçov Heydərin dövründən və İlham Əliyev təyin edibdir. Ona görə ki, bugün İlham Əliyev dövləti idarə edə bilmir və o məhvə düçardır. Sağ olun, öpürəm sizi, gözləyin çıxışlarımı.